وأن المساجد لله فلا تدعوا مع الله أحدا. Qardaşımız qardaşımız soruşur ki yeni ildə bişən bu ə, deyək ki yeməklərdən, şirniyyatdan yemək olarmı, istifadə etmək olarmı? Burada müəyyən qısa bir təfsilat var, hörmətli qardaşlar. Deyək ki Onların bayramında təbii ki iştirak eləmək olmaz. Müslimana möminə yaraşmaz. Çünki o bildiyimiz kimi müsəlmanın bayramı deyil. Yəni xristianların bayramıdır. Yəni onlar bayramonu sayırlar. Ona yəni, müsəlmanlara onun heç bir aidiyyəti yoxdur. Necə ki peyğəmbərimiz sallallahu alayhi və sallam Mədinəyə gələrkən görür ki insanlar sevinirlər, bayram keçirirlər o buyurur ki müsəlmanların 2 bayramı var. Qurban və Ramazan bayramı. Ancaq ondan sonra qalan bayramlar isə yəni bizə qadağan edilir. Və həmçinin də ilin sonunda bu keçirilən yeni il adlandırılan bu bayram bu bunu keçirmək icazəli deyil. Məsələ qaldı ki, burada bişirilən yeməklər, əgər onların toplumunda iştirak etmirsənsə onlarla bərabər o şənlikdə oturmursansə və sadəcə hardansə sənə kimlərsə gətirib ordan veriblərsə yəni qonşundur və yaxud kimsəsə ardansa gətirib sənə onu verib sadəcə o niyyətini dəyişərək sən onu yeyə bilərsən çünki sən onu içində icra edirsən o əmələ Bir bəzi alimlərin rəyinə görə belə. Bəziləri deyir ki, yox, o həmen orada gəlibsə sən niyyətini dəyişərək onu başqa adama verirsən, o istifadə etsin. Amma yenə də ki o sənə qırağdan gəlibsə və sənin o şənlikdə, o bayramda heç bir əlaqən yoxdusa, inşallah ki gətirib veriblərsə sənin istifadə etməyində bir çox alimlərə görə qəbahat yoxdur. Ancaq qardaşın dediyi məsələ isə, o qardaş daimi orada qalırsa, yeməyi, içməyi ordandırsa, öz ehtiyacı qədər, yəni başqa bir şey yoxdursa, öz ehtiyacı qədər ordan yeməsində bir qəbahat yoxdur. Çünki onun yeyəcəyi, içəcəyi o evdədir, o yerdədir. O şənlikdə oturmursa, orada onu təsdiq eləmirsə, onu qəbul etmirsə orada, sadəcə Orda öz zəruri ehtiyacı qədər yeməsində bir qəbahat yoxdur Allahu ələ. Əsas məqsəd nədir, hörmətli qardaşlar? O şənliyi, o günü, o bayramı keçirməmək. Onu keçirməməyi, burada iş iştirak etməməyi və onun üçün hazırlıq görməmək, yəni bunlar yəni bir möminə, müsəlmana yaraşmır Allahu ələ. Bəli, bəli. Biz add edirik, əlbəttə ki, qarışdırıb yerə birə. Yəni də cavabını dinləyə bilərsən. Ha, aydındır, aydındır. Baxın, bəri başa. Aydındır. Bəli, bəli, siz orada iştirak edə bilmirsiz, sadəcə sizə gətirib, yəni təşəkkür edib, bayram deyir. Bəli. Zor bisvit də təbii yeyə bilərsiniz, orada iştirak yani... edə bilməzsiniz. Niyyətimiz Bəli, əgər ki dediyimiz kimi, yəni siz orada qalırsınız, sizin yeməyiniz, içməyiniz ordandırsa, hə, ordan inşallah ki orada da iştirak etməmisinizsə, inşallah bir qəbahat yoxdur. Allah ualla. Ola istəmirəm. Buyur, qardaş. Nəsə qaranlıq qalan. Hə, buyurun. Məsələn, bu nədir? Bəli. Ən olmaz şübhəm var ki, o özü qoy dalğın gedəndə alandır. Kəsən. O vəziyyətdə kəisə çıxmasa, təqsir kimə tuşdurulur? Biz xidmətindən istifadə edirik. 80% oxunuğum var, şüban var ki, yəni mümkünsüz mağara keçir. Amma əmin deyə bilərəm də, deyirəm ki, bu var üzündən. Xidməti kəsdirməz. Bu vaxt nə edirəm? Və sizə gətirib pay verir. Qardaşımı soruşur ki, Deyək ki, bir insan ət kəsib və gətirib mənə, onu deyək ki, hədiyyə kimi gətirib verir. Və onu da siz ehtimal edirsiniz ki, orada kəsib. Fikirləşirəm şey ki, ola bilər ki, ancaq oradan, çünki bundan qabaq 1-2 dəfə olub orada kəsib. Mənim qədər düşüncəm təsdiqimsiz ki, eləmədə orada olar. Hmm. Onda bir də günə gələndən mənim sözümə bağlı görə biləcəm deyirəm. Bəli. Əgər bir insan dəyəki evininə qonşusu və yaxud da ki, hər hansısa bir qohumu ona gətirib ət verir. Müslümana gətirir, ət verir. Onu araşdırmaqla birinci ehtiyac yoxdur. Birinci bunu bilməliyik, hörmətli qardaşlar. Yəni dinimiz bizə o çətinlikləri əmr etmir. Dinimiz bizlərə o çətinlikləri əmr etmir. O gəlibsə artıq bismillah deyib yeyir və bu yəni dində buyurulan budur. Onu araşdırmaq, onun dərininə getmək bu şeylərə ehtiyac yoxdur. Mə yəni, dinimiz bunu əmr etmir bizə. Ancaq qaldı ki, ikinci məsələdə illadakı insan bilir ki, bu flan pirdə kəsilib dəyiq bilirsə, a, onda çəkinir ondan. Yə yəni, sırf o pirin diş pir sahibi üçün, yəni Allah üçün yox, pir sahibi üçün kəsilibsə, təbii ki, o əti yaxından uzaqdan yaxına buraxmaq olmaz. Qaldı ki 3-cü məsələ bir də kəsilib, ancaq Allah üçün kəsilib. Əsasənə məkan düzgün seçilməyib. Hə, burada məsələ daha yüngüldür. Əsas qadağan olan odur ki, insan aparır orda kəsib və kəsdiyi məqamda da niyyəti nə olur? Flan kəsə görə kəsirəm. Ha onu uzaq bir yeymək olmaz. O haramdır. Çünki yalnız Allah üçün kəsilən ətlər yilməlidir. İcazəli olan odur dinimizdə. Ancaq qaldı ki, mühtəram qardaşlar, müəyyən vəsvesələrə qapılmaq, xüsusən köhnə bu, köhnədən, həmişədən müəyyən İnsanlar bu vəsvəsələrlə gəlib müəyyən la, xoşa gəlməyən bir nəticələrə gəlib çıxıblar. O, o baxımdan ət məsələsində çox da dərində getməmək lazımdır. Yəni hər gələn əti araşdırmaq o bizim məsuliyyətimizdə deyil. Təbii ki, hər bir müsəlman, hər bir mömin dinini qormalıdır. Amma o demək deyil ki, hər gələn Əgər sən araşdırmalısan və yaxud da ki, müsəlman ölkəsində gedirsən, ət alırsan, qəssabdan ət alıb bilirsən ki, əlhamdullah müsəlmandır. Məsələn, onun şəhdədir ki, gözünlə görəsən ki, bismillah dedi və yaxud da ki, necə kəsdiyi. Artıq müsəlman olduğunu bilirsən, elhamdullah oradan alırsan və bismillah deyib yeyirsən. Dəyinimiz bizlərə buyurmayıb ki, onu araşdır, onun axırına qədər hər tərəfli görməlisən bilməlisən. müsəlmanın və əhl-i kitabın kəsdiyi, əhdləri yiyilməsi bizlərə icazəli buylunu. Və beləliklə təbii ki, hə dediyimiz kimi istisna halları var. İlladakı insan dəyi bilirsən ki, gedib pirdə, pir üçün kəsib, bəli, bundan çəkinirsən. Amma qalan məsələləri araşdırmaq bizlərə, bilmədiyimiz şeyləri araşdırmaq bizlər bizim üzərimizə vacib deyil. Allah məğfur. Kağızdaki alsın melekler ha. ha. <laughs> Sırf onların e, adları yok. Kur'an-ı Kerim'de olmuş İnkişir məncə. Ay, o formada. Yox, o formada keçmir yox. Əməlet nə deyir? Hə? O qurmur. İnkişir deyir ki, yalnızlar olmasa gedizdirər ki, İnkişir məncə. Yox, onda şunladır gəlir ki, orada o adla yox, sadəcə mələklər gəlir və sorğu-sual edirlər, bəli, qəbirdə. Sual üçdən sual soruşurlar. Bunlar varid olub yəni. Bunun ya, adları yə o formada Quranda elə İnkişir məncə belə formada gəlməyib. O, o formada eşitmişəm. Allah var. Buyu kardaş. Ömürə dəyər də işlə. Futbol. Ya, dil aldı, dəfsəyi şurada. Axirətə inanmalı olması. Halbuki yetərdir, dişlədə kəsir. O da kimi oradan. Hə, qardaş soruşur ki, bir insan axirətə inanmır. Onun kəsdiyini yemək olar mı? Bismillahla kəsirdə, hə, bəli. Bu insana təbii ki, biz onu müsəlman dairəsindən elə çıxmırıq. Çünki ona müəyyən hüquqlar qalmalıdır. Hə, ona təbii ki, bu məsələdə də üzür var. Çünki bizim insanlarda çoxsunda baxsan Allah'a inanır, peyğəmbərə sallallahu alayhi ve sellemə inanır. Sadəcə axirət məsələsində cahilliklərindən müəyyən şübhələri var. Ona görə onları İslam dairəsindən çıxarmaq düzgün deyil. Nə qədər ki müsəlmandır və bismillah deyib keçirsə, bəli onların kəstiyinini yemək olar. Bəli. Xoşdur so hə? sual və cavab. Heç zım də şey. Deməli, alə bir qadın namaza yerini başlayıb. Bəli. Hə? Amma örtülmür. Uca boy örtülmür və evdən çıxanda belə pərdədə çıxmır və ətirdən istifadə edir. Hə? ə namaz qıldıqda nə etməlidir? Ə namaz qılmaqdan qabaq həm dəstamaz mal almalı, qusul mal almalı. Yəni ona dair cəmi Tomsa ə söz oğlum da tövsiyə edir. Əzizim qardaşlar, təbii ki qadının evdən ətirlənərək çıxması Allah qorusun. Onu hər ə, deyək ki O ətrin iyni hissədən hər bir kişidən o qadına günah gedir. Hətta yəni ona zina günahı gedir ona. Zina eləmiş kimi yox, sadəcə yəni ona yaxın bir günah ona gəldi. Çünki böyük günahdır ki, bir qadının ətirlənərək evdən çıxması. Ancaq qaldı ki, qardaşımız soruşur ki, Əgər o evdən başı açıq çıxırsa namaz vaxtı namaz vaxtı təbii ki möminət qadın namaz qılan möminət qadın başı açıq çıxmamalıdır. Bunu birinci bilməliyik. İllad ki cahilliyindən bunu edirsə namaz vaxtı vacibdir ki başını örtsün, dəstəmazını alsın, iffətini tam örtərək namazın necə buyrulub o şəkildə namazına durmalıdır. Ancaq qaldı ki onun o cahillətindən başa açıq çıxması, ətirlənərək çıxması, bu Allah qorusun, bu böyük günahlardır. Buna görə böyük əzab var. Böyük bir darba var o qadın üçün. Ancaq yenə də o insana deyə bilmərik ki, sən namaz qılma deyə. Ola bilsin ki, insan yenidir və ona tövsiyə eləmək lazımdır ki, Allah subhanahu wa taala ona hidayət versin və onu dəvət etmək lazımdır ki, bu etdiyin əməl çirkin bir əməldir. Orxulu bir əməldir. Allah qorusun, insan bunun üzərində ölərsə halı ağibəti ağır olar. Ona görə Quran-ı Kərimdə də buyurulur ki, qadınlarınıza buyurun ki, hijab taxsınlar, iffətlərini qorusunlar. Və sünnədə də gəlir ki, ətirlənməsinlər. Ətir sür oxu çıxan qadınlara şiddətli əzab var, bə dərvar. Ona görə bundan çəkinmək lazımdır. Qadınlar bu məsələlərdə görsən, hətta möminət qadınlar belə bəzən səhlənkarlıq edirlər. Və bilməli ki, möhtərəm bacılar və həmçinin Qardaşlar da, onların arələri də biz də bilməliyik ki, bu çox təhlükəlidir. Onu hər bir hissədən bir kişi də o qadının artıq onun böyük günahını o qazanır. İnsanlara, yəni kişilərə fitnə yaradır. Və beləliklə acibəti çox ağırdır. Onun üçün bu əməllərdən, bu böyük günahlardan qadın çəkinməlidir kişilər də bunla tövsiyə etməlidirlər. Qoymamalıdılar ki bu günaha yol açsınlar. Çünki bu günahın səbəbindən qadınlar fitnəyə düşə bilərlər. Və hətta kişi o qadınını itirə bilər. Çünki şeytan nə görək o qadın çıxarkən o ətri sürtdür. Başı açıq çıxır. Çünki şeytan belə istəyir. Və beləliklə fitnəyə düşməsi daha da asanlaşır. Buna görə möminət qadın, namaz qılan müsəlman qadın bilməlidir ki, onun iffəti, namusu hər bir şey onun əlinə qayıdır. Onun evində bəzənməlidir, evində olmalıdır. Başı açıq da olsa, ətirlənməsi də olsa, hər birisi öz evinin içində olmalıdır bunlar. Bunlar çox təhlükəli bir əməllərdir. Allah qorusun, insan Allah Subhanahu va Taala'nin bu, əməl, bu əməllər bu əməllər etməklə Rəbbinin qəzəbinə gələr. O ailə Allahın qəzəbinə gələr. Əgər kişi bunu görərək səhlənkarlıq eləyərsə, ona yaxşılığı əmr etməzsə, pislikdən çəkindirməzsə, kişi də onun misli qədər günah qazanmış olar. Ona görə Kişilər də, həmçinin qadınlar da bu məsələyə diqqət etməlidirlər ki, qadınlarımız bu şəkildə çıxmasınlar. Allah qorusun. Bəli. Hey, bu bizim tərəfimizdə baş verir. Yəni ki, Xaççıxanlıqlar, Məşədqanlıqlar, Cəbərxanlıqlar var. Hər il də Aşura günü, Muhəmmədəvanın 40-ı və o izləyə biləcək ki, im, İmamə əhsan dedilər, əhəllə qarşı, heyva bildilər. Ay dillər niyyət oldu. O da şeydə gətirlər. Yəni mən də mənə deyir, niyyət olsun deyir. Yəni də gələr, yoxdur. Mən dedim olmaz. <laughs> Demək, sonra sonra sənin 354. İndi ona qədər deyim, o gülaq sayılır mı, yox yoxdur sonra. Gələn həftə deyincə niyyət elirik ki, məsəl planşın başçısı pelva paylayacaq. Pelva pelva. O elə bir şey niyyətlə və yaxda də də deyilir. Məsələn, Muharram ayında və digər belə niyyətlə onlar şeylər yemək düşür düşül deyilir. Onu yaxşı necə? O da bir ilədim. O məsələ də həmçinin əvvəlki məsələyə yaxın bir məsələdir. Sadəcə burada da yenə bilməliyik ki, yəni o siz iki məsələni gətirdiniz. Orda nəzir var. İnsanlar olur nəzir deyirlər. Bildiyimiz kimi nəzir demək olmaz. Necə ki, Peyğəmbərimə sallallahu alayhi və sallam nəzri deyir, paxıllar deyə. Ancaq o kəsilibsə O gəlib sənə də oradan pay qatır, sonra onu yeyə olar. Qaldı ki, İmam Ehsanı var, hansı ki o baxır, İmam üçün kəsibsə, onu yeyə olmaz. Ancaq qaldı ki, onu kəsi onu paylayır və sadəcə yəni savab qazanmaq üçün orda gətirib sənə də bir pay verisə, onu yeməydə bir gabahat yoxdur. Təbii ki, onu o formada keçirmək, imamlara bu formada ehsanlar vermək Yəni bu dində düzgün deyil. Ancaq ehsan vermək olar. Məsələn, hər bir insan öz atası üçün, valideynləri üçün bir qurban kəsir və ya halva bişirir, hansısa bir xeyir əməli edir, insanlara paylayır. Burada bir qəbahat yoxdur. Ancaq məsələ nədir? Onu sırf imam üçün kəsmək, bu məsələnin çətin məsələsi budur. Ondan sonra onu deyək ki, müəyyən vaxtlara xastaşdırmaq, yəni xususiləşdirmək ki, falan günü bunu etmək, bu dinə müxalif əməllərdir. Yəni bunlardan hər birimiz çəkinməliyik və edənləri də gözəl şəkildə çəkindirməliyik, Allah məalum. <laughs> Buyurun. Dedi, imam əl-Əsəd, dedi, amma mənim səviyyəmə. Dedi. Hə. Mən axşam və gecələr. Bəli, bəli, onu dedi ki, yəni əgər sırf dediyimiz kimi, yəni Anqi, onu imam üçün kəsirsə o düzgün deyil. Ondan yemək olmaz. Bəli, bəlkə bağlı nə saxlamasın cəlidə. Bu qardaş bir dənə sizdən qabaq nə səs demək? Hə. Deməli ki, əcüzünə tökülməyə bilməsi deyir. Yəni sual məsələ budur ki, əgər cümə azanı eşidilməzsə, yəni bu heç vaxt gəlməsə, belə deyək, təkcə bir dəfə gəlsə demək yani, qardaşlar, mənə belə fikirləşdik ki, yəni eşitməsiz də belə vacibdir. Azan eşitməsən. İkinci sual budur ki, bir dəfə məsciddə qalır, arasın bir dəqiqəlik yoldur. Az sənsənə verən azanı bizə verilmir. Bir də məqamı azan verir. Bunları evdə qoyur ki, mən azanı eşidim deyəndə. Am bu qardaş da namazımı vaxtında bilin, gecə də bilin. Bu vaxt belə məsciddə görəcəyəmmi? Qardaşım soruşur ki, birincisi Cüme namazı hökmü nədir? Və getməyənin acibəti barədə nə buyurulur dinimizdə? Möhtərm qardaşlar, Cüme namazı hər bir müsəlmanın üzərinə fərzdir. Və hətta hədisdə buyurulur ki, kim 4 dəfə səbəbsiz yerə Cüme namazını tərk eləyərsə, Allah subhanə və təala o insanın gəlbinə möhür vurar. Ona görə Çox təhlükəli bir məsələdir. Səbəbsiz yerə cüməni buraxmaq. Ancaq qardaş deyir ki, ayda ildə bir dəfə gəlməsi o cümə sayılmır. Cümə hər həftənin cümə günü, 5-ci günü necə ki ayət-kərmədə də cümə surəsində buyurdu ki, "Fə izə nudiya li-ssalati min yawmi-l-cümə". Cümə günü namaza çağırıldığınız zaman "fə sə'au ila zikrillah". Allahın zikrinə tələsin vədirül bayə alış-verişi tərk edin. Və burada dəlildir ki, cümə namazına getmək hər bir müsəlmanın üzərində fərzdir, vacibdir, illaki zəruri hal ola bilər, istisna hallar ola bilər. Qaldı ki, ikinci məsələdə insan azanı eşitməyi cümədə şərt deyil. Harda olsan belə ən yaxın məscidə gedərək cüməni qılmalıdır. Sonra ikinci sual nədir, qardaş? Şöhrən məğribin azanə gəlmirdiyə. Birmən azanı gəlmir eşitmirəm, ona görə elbə qoyuram. Adi namazlar, altı namazlar. Də. Birincisi, yaxınlarda mədlir. Ev məscidinin yanında. Ev, ev məscidinin yaxınındadırsa ə, qısa məsafədə səfə getmək insanın ə, şəraiti varsa onun üzərinə getmək bir çox hallara görə vacibdir. Xüsusən də Yaxınlıqsa, əgər azanı eşidirsə o. Yəni azanı eşidirsə, artıq üzərinə vacib olur. Burda da azan məsələsində müəyyən alimlər gətirirlər ki, o ağızla verilən azan. Yəni azan ağızla verilirsə, o zaman artıq insanın üzərinə o daha da məsuliyyətli olur. Yəni, ona görə namazlara görə insan səhlənkər olmasın. Vaxtı çatdısa, onu yaxındasansa çatqıb. Allah məğfur. Bəli. Olsam sualdan sualda olar. Bəli. Bəzi onurlu qardaşlar gecikmədir. Sən zöhr yarım saat qaldıcaq. Bəli. Şəhər azan verəndə qılınır üzəri vaxtı təyinəsiləcək. Gözləmə bilərəm. Belə bir məğanın mən bilmən ki, amma məsciddə 20 dəqiqə qonulur. Bəli. Bu azanı eşitdiyimə görə bilmədim boşunmalarını. Yo, əgər sizin dediyiniz kimi, əgər səfərə çıxırsa, bir zəruri bir ehtiyacı varsa, gedəcəksə Bəli, azan bu namaz vaxtı girdi, qılıb gedə bilər belə bir zəruri hal. Yəni məscidin içindədsə yox, gözləməlidir. Yox, iş ha, iş yerindədirsə, azanı eşidirsizsə belə boş olsa məscidi görə bilərsiniz. Yox. Siz əgər e, məscidə siz səfərə getmirsinizsə, yox, ha, siz məscidə getməlisiniz. Bəli, siz yox, yox, siz məscidə getməlisiniz. getməlisiniz. Ancaq qaldı ki, insanda zəruri halı var, getməlidir səfərə belə istisna halları var ki, bəli, orada icazəlidir. Ümumiyyətlə zəruri hallar hər bir şeydə istisnadır. Allah va ali. Bəli. Gece namazının fəziletli son üçdə biri haqqında sual edə bilərəm. Gece namazının son 1/3-i süb namazına yaxın olan vaxtdır. Yəni süb namazına ən yaxın olan vaxtdır. Deyək ki, insandır sübdən 1 saat qabaq durması, yarım saat qabaq durması, baxır insan nə qədər biləcək. Yəni sübə ən yaxın olan vaxt Yəni gecə namazının ən fəzilətli vaxtıdır. Hətta 5 dəqiqə qalıbdı. Hətta durmuyumsa belə ən e, yaxın vaxtda da qıla bilər. Bəli. Qıla bilər, bəli. Hə, hə, qardaşımız nəsə çuval verir. Möhtərm qardaşlar, ətir satmaq barədə çox ə, müzakirələr olunub. Bu məsələlər haqqında danışılıb. Ancaq bunun əsli halaldır ətir satmağın. Ancaq qaldı ki Qadın ətrini? Yox, qadın qadın özü satır. Ə, qadın özü satır qadınlara. Bəli. <coughs> Elə oldu sonra qadın özü satır. Ümmiyyət də satır. Qa qadın şiədə qadın da satır. Ümmiyyət qadın ıı, satırsa, qadın əgər fitnəyə səbəb olursa, fitnəyə düşürsə, qadın çəkinməlidir belə şey. Ki. Yəni kişilərə də satırsa, kişilərlə qarışırsa, belə halda yəni tövsiyə olunur ki İxtilaf dinimizdə qadağandır, kişinin qadınla qarışması. Belə bir fitnəyə səbəb varsa, illadakı səf qadınlarla işləyirsə, orada yenə hal, daha yüngüldür. Amma kişilərlə qarışırsa, bu qadağandır, Allahu əlam. Bəli, çox sual vermişdi. Bir də çəkər istəyirəm sual verə bilərəm. Bütün pulun sadalanmasında borc qalmaq söhbəti var idi. Xüsusən qardaş sual vermişdi, 100 dolları verib, əvəzində 70 yox 160 görür. Onu da sonra qaytarmaq şərtilə. Səmsə həmişə verilən sual yani. səddimiz qolmadı. Bir dənə bu məsələyə aydınlıq gətirəsi. O olmazsə nəyə görə olmaz? Nəyə daxildir bu? Yəni bu görə bir şey icazə alır. Niyə görə icazə alır deyilsə? Yəni onu Bəli. Siz 160 var, verisiz. Biz 10 manatdan sonra verərik. Verə bir şey icazədir yəni. Ya, yani, yəni pulun qalığını sonra. Bəli, yani, sizdə yoxdur. Yani hə nə vaxtı 150%, 140% diskonlu kodusu da 20% sonra verəram. Belə bir halda qalama, və yaxud bu 100 manat olsun, bu qalama olmasın. Yəqin bu bir icazəli diş halıdır. Yox, e, orda məsələ başqa cür olmuşdu, mənim bildiyim qədər. Mən ona gəldim, onu getməsinə hə. keçdim. Biz bu yaza anlaşırıq. Hə. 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 Orda ümumən məsələlərdə var ki, e, məsələn, qızıldır, gümüşdür, bildiyimiz kimi bunlar necəki hədisdə də vurulur, yədən bil yəd olmalıdır. Məsəl üçün verdim, həmin də aldım. Hə bu şəkildə. Hə. Bura, eee, pulu da bəzi daxil eləyirlər. Ancaq qaldı ki, sizin dediyiniz halda illaki insan onu onda yoxdusa, deyək ki, məsəl 100 verib, 10 qaytara bilmir. Hə. Bunu sonra qaytarmasında inşallah bir qəbahət yoxdur. Hə, sadə dediyiniz o məsələdə. Ancaq qaldı ki, o vaxtı a 1 biliyət məsələsün məyan e, hadisədə varid olan qızıl və gümüşdü ki, onların sırf yəni borc saxlamaq olmaz. Yəni bu məsələyə gəlirəm. Bu bir vaxt fərdi iki nəfər dost arasında qalanmış, üstündə tartış adminvaletə keçmişdilər. Hə. Hər ikisi də daxıldır, bayaq demimi dediyim sualın cavabı. Yəni ki problem yoxdur. Mən bunu necə işləyirəm? Nəcis endamı da. Bəs səbər qaytara bilmirəm deyirəm məsələn səbər gəlir. Bu sırf yani, işimə görə də icazə alındı belə deyə yoxsa bu fərdi olaraq iki nəfərin arasında problem yoxdur? Yox, orada sizin e, məsələyə görə dəyişir də. Siz dediyiniz o məsələdə inşallah ki bir problem yoxdur. Hə. Bə fərdi olaraq. Bə. Allahu. Sağ olun. Bə. bə, bə. bə. bə Qarın naməhrəm olan yerdə namaz qıla bilərmi? E, <coughs> illadakı məsələn insanın baxır şəraitə necə bir şəraitdə keçir. Zəb aparatda o çıxıb. Ha. Naməram. O da deyə bilməz. O namazlarda yoxsa yer dəyişə bilər? Yox, əgər başqa bir yer varsa gedib başqa yerdə qılmalıdır. Tək yerdə qılmalıdır. Allah razı olsun. İnşallah bununla kifayətənəc. Allah bizə şükürə faydalananlardan etsin.